mövzumuz telefon dinləmələridir və mən Azərbaycan qanunvericiliyində, Azərbaycan praktikasında telefon dinləmələri ilə bağlı olan normalardan danışacağam və daha sonra bunu izləyicilərimizə buraxacağam ki, beynəlxalq standartlara uyğun olub-olmadığına qərar versinlər. Telefon dinləmələri ilə bağlı birinci məsələ bu telefon dinləmələrinin ümumiyyətlə hansı cinayətlər dairəsinə tətbiq olunması ilə bağlıdır. Bununla bağlı bizim qanunvericilikdə müəyyən boşluqlar var. Yəni, cinayətlərin konkret dairəsi müəyyənləşdirilməyib. Düzdür, əməliyyat axtarış fəaliyyəti haqqında qanunda telefon danışıqları ilə bağlı müəyyən normalar var. 13-cü maddədə, eləcə də Cinayət Prosessual Məcəllədə. Amma konkret hansı cinayətlər törədildikdə telefon danışıqlarını dinləməyə icazə verilir, bu bizim qanunvericilikdə əks olunmayıb. Bu da hüququn əsas prinsiplərindən biri olan proporsionallıq, mütənasiblik prinsipinə ziddir. Yəni ki, bizdə cinayətlərin müəyyən kateqoriyaları var da, böyük ictimai təhlükə törətməyən, az ağır, ağır və yaxud da xüsusilə ağır. Məsələn, ağır və yaxud da xüsusilə ağır cinayətlərdə telefon danışıqlarını dinləmək bir qədər məntiqə uyğundur və mütənasiblik tələbinə icazə, yəni cavab verir. Amma məsələn, şəxs oğurluq edirsə müəyyən miqdarda 500 manatdan 1000 manata, məsələn bizdə 177-ci maddə ilə cinayət məcəlləsinin böyük ictimai təhlükə törətməyən cinayətdir və həmin cinayətin araşdırılması üçün nəyə görə telefon danışıqlarına icazə verilməlidir? Bu məsələ bizim qanunvericilikdə açıq buraxılıb. Və mən ona görə hesab edirəm ki, qanunvericiliyin bu məsələsi problemlidir. Yəni konkret ağır və yaxud da xüsusilə ağır cinayətlərə tətbiq oluna bilər, amma böyük ictimai təhlükə törətmə və az ağır cinayətlərə tətbiq olunması proporsionallıq tələbinə cavab vermir. Burada da beynəlxalq standartlara nəzər salsaq, məsələn, Avropa Ədalət Məhkəməsinin bir qərarı var 2014-cü ildən. Düzdür, Avropa Ədalət Məhkəməsi bizim üçün o qədər relevant deyil, çünki Avropa İttifaqının yəni məhkəməsidir, biz Avropa İttifaqına üzv deyilik. Amma yenə də insan hüquqları baxımından nəzərdən keçirəndə, yəni qabaqcıl orqanlardan biri olan Avropa İttifaqının təcrübəsini nəzərə salsaq yaxşı olar. O 2014-cü ildə məsələn, Avropa İttifaqının üzv olan dövlətləri qanunvericiliyi nəzərdən keçirdi. Orada belə bir şey var idi ki, deməli, hüquq mühafizə orqanları şəxslərin telefon danışıqlarına və yaxud da telekommunikasiya operatorlarını istifadə etməli göndərilən məlumatlara çıxış əldə edirdilər 6 aydan 2 ilə qədər. Və məhkəmə bunu nəzərdən keçirdi, dedi ki, 3 aspektdən problemlidir. Birincisi, konkret şəxslər dairəsi müəyyənləşdirilməyib. Yəni ki, bütün Avropada yaşayan şəxslər hamısı telefon danışıqlarına çıxış əldə edə bilər hüquq mühafizə orqanları. İkincisi, konkret cinayətlərin dairəsi müəyyən olmayıb bizdə kimi. Yəni, konkret bir kriteriya müəyyən olmayıb ki, bu cinayətlər törədiləndə, bu əsaslarla mən sənin telefon danışıqlarına qulaq asacağım, mən onu cinayətin araşdırılması üçün istifadə edəcəyim. Üçüncü məsələdə ümumiyyətlə nəyə görə bu 6 aydan 2 ilə qədər müddəti müəyyən olunması məsələsi özü problematikdir. Çünki, məsələn, araşdırma olanda ola bilər ki, sən bunu 2 ay tamamlayasan, 3 ay tamamlayasan və yaxud da araşdırma olsun ümumiyyətlə məlumatdan, yəni telefon danışıqlarından istifadə etmək kimi bir zərurət yaranmasın. Onda o, mənim şəxsi məlumatımın səndə qalması özü problemlidir. Yəni 6 ay qorunması, minimum ki 6 ay qulaq asılmalıdır, bu problemlidir. Düzdür, burada bizim qanunvericiliyi bir qədər təkmildir, çünki Cinayət Prosessual Məcəlləsinin 259-cu maddəsi ilə konkret göstərilir ki, şəxs haqqında telefon danışıqlarının dinlənilməsi 6 aydan çox davam edə bilməz. Amma bu müddətlə bağlı da başqa problemlər var və mən o söhbətin gedişinə toxunacağım nə ilə bağlıdır. Amma o müddəanın qoyulması ki, telefon danışıqlarına 6 aydan artıq müddətə qulaq asıla bilməz, bu bir qədər progressiv müddədir və bu baxımdan qanunvericilik Avropa standartlarına cavab verir. İkinci məsələ ümumiyyətlə qanunvericinin açıq olmaması ilə bağlı məsələdir. Bu tam qədim, məsələn, Roma dövründən gələn bir məsələdir ki, məsələn, orada 12 cədvəl qanunları var idi, bazar meydanında 12 cədvəl qanunları asırdılar ki, şəxs bilir ki, mən bu qanunlara əməl eləməliyəm və bu qanunlara əməl eləməsəm, mənə hansı cəzalar gözləyir. Amma Azərbaycan qanunvericiliyində şəxsin telefon danışıqlarına qulaq asmaq bir qədər deməzdim, hətta xeyli dərəcədə qaranlıq sferədə qalıb. Məsəl üçün, əməliyyat axtarış fəaliyyəti, yəni rabitə şəbəkələrində əməliyyat axtarış fəaliyyətinin həyata keçirilməsi zamanı informasiya təhlükəsizliyinin təmin olunmasına dair bir qaydalar var. Həmin qaydalar 2015-ci il prezidentin fərmanı ilə təsdiq olunub. Amma həmin fərmana baxsaq, qaydalar özü yəni dərc olunmayıb. Yəni gizli, məxfi saxlanılan məlumatlardır. Bundan başqa telekommunikasiya haqqında qanunun 39-cu maddəsində göstərilir ki, telekommunikasiya operatorları, o cümlədən provayderləri əməliyyat axtarış fəaliyyətinin həyata keçirilməsi üçün, o gün o cümlədən kəşfiyyat və əks kəşfiyyat əməliyyatlarının həyata keçirilməsi üçün şərait yaratmağa borcludurlar. Bunun üçün telekommunikasiya şəbəkələrini müəyyən əlavə cihazlarla təmin etməyə borcludurlar və eyni zamanda onun həyata keçirilməsi zamanı və bu tədbirlərin həyata keçirilməsi zamanı istifadə edəcəkləri üsulları
gizli saxlamağa borcludurlar. Yəni bir tərəfdən hüquq mühafizə orqanlarına bu qadağan olub, yəni ki publik səviyyədə paylaşılmır bu qaydalar. Digər tərəfdən də operatorların üzərinə belə bir öhdəlik qoyulub ki, fəaliyyətin həyata keçirilməsi zamanı həyata gördükləri tədbirlər gizli saxlanılmalıdır. Digər bir problem məsələ telekommunikasiya haqqında qanunun 33-cü maddəsi ilə bağlıdır. 33-cü maddə ilə həm operatorların, həm də provayderlərin üzərinə belə bir öhdəlik qoyulub ki, məhkəmələrin hüquq mühafizə orqanlarının sorğularına 3 iş günündən gec olmayaraq cavab verməlidirlər, eyni zamanda tələb olunan məlumatları təqdim etməlidirlər. Kimi bir imperativ öhdəlik var. Yəni, beynəlxalq standart onu tələb edir ki, sual müstəntiq gəlib operatordan, məsələn, mobil operatordan mənim telefon danışığımı istəsə, mobil operator deyir ki, məsələn, bu adamın şəxsi həyatına müdaxilədir, ondan bağlı mənə məhkəmə qərarı təqdim edir ki, doğrudan da təqdim edilmək kimi bir öhdəliyim var, ondan sonra təqdim edeyim. Amma bizim qanunvericilik belə bir tələb qoymur. Yəni, müstəntiq kimisə danışığına qulaq asmaq istəsə, bundan bağlı operatora müraciət edə bilər və operatorun qanunla nəzərdə tutulmuş öhdəliyidir ki, o məlumatları təqdim eləsin. Bu, deməli, ictimaiyyətə açıq olmamaqla bağlı başqa bir məsələ, eyni zamanda 2005-ci il Nazirlər Kabinetinin qərarı var, rabitə müəssisələri tərəfindən bu rabitə vasitələrinin satılması və istifadə olunması zamanı tətbiq olunan şərtlər haqqında orada nəzərdə tutulur ki, biz tutan mobil nömrə alırıq və mobil nömrə aldığımız zaman müəyyən kateqoriya məlumatları təqdim edirik. O kateqoriya məlumatlar Rabitə və Yüksək Texnologiyalar Nazirliyi tərəfindən yaradılmış elektron bazada saxlanılır. Və həlim elektron bazaya Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətinin birbaşa çıxışı var. Yəni ki, onlar heç bir məhkəmə qərarı almadan, istər Daxili İşlər Nazirliyi, istərsə də Dövlət Təhlükəsizlik Xidməti bizim telefon danışıqlarımıza qulaq asa bilərlər və məhkəmə qərarını təqdim etmək kimi bir öhdəlik olmadan. Bu da özlüyündə qanunvericiliyin çatışmayan cəhətlərindən biridir. Növbəti problemli məsələ telefon danışıqlarına qulaq asan şəxslərin dairəsi ilə bağlıdır. Yenə də burada 259-cu maddə Cinayət Prosessual Məcəllədə müəyyən tələblər qoyur. Məsəl üçün qoyur ki, hansı şəxsə tətbiq olunmalıdır bu telefon danışıqları, kim tərəfindən dinlənilməlidir, hansı konkret müddətə tətbiq olunmalıdır və yaxud da telefon danışıqları dinlənən zaman hansı məlumatlar əldə olunmalıdır kimi şərtlər göstərilməlidir məhkəmə qərarında. Amma praktikada bir növ bu qərarda, yəni bu qaydadan sapmalara rast gəlirik. Məsəl üçün, Avropa Məhkəməsinin Azərbaycana qarşı bir qərarı var, Azər Əhmədov Azərbaycana qarşı. Orada məsələ belə idi ki, bir şəxs haqqında telefon danışığında dinləmə haqqında qərar qəbul olunmuşdu, amma tamam başqa bir şəxsin telefon danışığı dinlənilmişdi. Yəni, məhkəmə qərarında da oxuyursan, görürsən, yazır ki, bu şəxsin bütün kontaktlarının telefon danışıqlarını dinləməyə icazə verilir. Avropa Məhkəməsi də qeyd edir ki, bu telefon danışığına qulaq asma şəxsin özəl həyatına ciddi müdaxilədir, ona görə də konkret şəxslər dairəsi müəyyənləşdirilməlidir və konkret əldə olunmalı olan məlumat göstərilməlidir. Yəni, və məhkəmə belə qərara gəldi ki, bu çox iki başlı ifadələrlə tərtib olunub, ona görə də qanunvericilik tərəfindən cavab vermir və 8-ci maddənin özəl həyata hörmət hüququ ilə bağlı maddənin pozuntusunu tapdı. Növbəti problemli məsələ bu qanunvericiliklərdən tətbiq olunan həmin telefon danışıqlarının dinlənilməsi zamanı məhkəmə nəzarəti ilə bağlı bir məsələdir. Yəni, beynəlxalq standart belədir ki, bu gizli şəkildə həyata keçirilən bir fəaliyyətdir, ona görə də üzərində məhkəmə nəzarəti olmalıdır. Yəni, məhkəmə vaxt-vaxt çağırıb tutan müstəntiq prokuror soruşa bilməlidir ki, yəni, sən burada nə işlə məşğulsan, yəni müəyyən qanunsuzluqlara yol vermirsən ki. Amma bizdə qanunvericilikdə məhkəmənin səlahiyyəti yalnız həmin o telefon danışığının dinləməsi barədə qərarın təsdiq edilməsi ilə yekunlaşır. Düzdür, yenə də şəxs şübhələnirsə ki, yəni müəyyən qanunsuzluqlar baş verib məhkəmə nəzarəti qaydasında yəni, şikayət verə bilər. Amma bu tam yəni qaranlıq, yenə dediyim, sferada həyata keçirildiyi üçün və şəxsin heç bir məlumatı olmadığı üçün o qədər də effektiv vasitə hesab olunmur. Yəni şəxs bilmir ki, onun haqqında telefon danışığı hansı formada həyata keçirilir. Ona görə də məhkəmə nəzarəti o qədər də effektiv hesab olunan vasitələrdən biri deyil. Sonrakı məsələyə keçsək, bildirişlə bağlı beynəlxalq standartlarda belə bir öhdəliyi var dövlətin. Ki, yəni bu telefon danışığı yəni 3 belə bir mərhələdən ibarətdir. Bir danışığa, yəni həmin o qərarın tətbiq olunmasına qədər olan mərhələ, bir deməli telefon danışığına qulaq asdığın mərhələ, bir də telefon danışığına qulaq asdığın bu istintaq tədbiri yekunlaşdı, ondan sonrakı mərhələ. Yəni yanaşma belədir ki, bu ümumiyyətlə özü gizli bir tədbir olduğundan, yəni şəxsə gedib deyə bilməsən ki, məsələn telefon danışığına qulaq asacağam, amma eyni zamanda onun özəl həyatına müdaxilə etdiyindən, ən azından istintaq tədbiri yekunlaşandan sonra şəxsə bir bildiriş göndərməlisən ki, sizə müəyyən vaxt kəsimində qulaq asmışıq və sizin qanunvericiliklə öhdəliyiniz var ki, buna mübahisələndirə biləsiniz. Amma bizdə belə bir şərt nəzərdə tutulmayıb. Yəni şərtin nəzərdə tutulmaması özü birbaşa pozuntu deyil, amma yəni şərtin olmaması özü başqa bir təminatları belə deyir, tələb edir də.
Məsələn, Avropa Məhkəməsinin ilk işlərindən biridir bu dinləmələrlə bağlı Klas Almaniyaya qarşı işi, 78-ci işi. Və orada da belə bir bildiriş öhdəliyi yox idi, amma eyni zamanda parlament tərəfindən yaradılan müəyyən bir komissiya var idi və yəni federal səviyyədə nazir tutan dinləmələrlə bağlı yəni qərar verirdisə, vaxtaşırı hər ay həmin o komissiyaya məlumat verirdi. Komissiya da 6 aydan bir parlamentə məlumat verirdi ki, bax, mən bildiriş göndərmirik, amma eyni zamanda biz vətəndaşımızın hüquqlarını müdafiə edirik. Belə bir hesabatlıq mexanizmi yaratmışıq. Bizdə birinci bildiriş mexanizmi yoxdur, ikincisi də buna nəzarət edəcək bir ümumiyyətlə başqa bir qurum yoxdur. Düzdür, qanunvericiliyin ümumiyyətlə, yəni əmək axtarış fəaliyyəti haqqında qanunvericiliyin tətbiq olunmasına nəzarət prokurorun belə bir səlahiyyəti var, amma sırf telefon danışıqları ilə bağlı onun məsəl üçün yəni araşdırsın, bununla bağlı publik hesabatlar versin və yaxud da parlament hesabatlar versin, belə bir şey Azərbaycan qanunvericiliyində nəzərdə tutulmayıb. Ona görə də bu şəxslərin, bu deməkdir ki, Azərbaycanda olan istənilən şəxs potensial olaraq bunun qurbanıdır, yəni belə bir dinləmələrə məruz qala bilər. Ona görə bu da bizdə olan növbəti çatışmazlıqlardan biridir. Və son olaraq, kim qurban ola bilər onu dedik və bunu necə mübahisələndirmə olaq, bu məsələ də var. Yəni, bu da xüsusi maraqlı bir məsələdir, çünki Avropa Məhkəməsi perspektivindən danışsaq, siz şikayət eləmək üçün əvvəlcə həmin pozuntunun qurbanı olduğunu sübut eləməlisiniz, faktlar tətbiq eləməlisiniz. Amma bu məsələdə Avropa Məhkəməsi bir qədər fərqli yanaşır, deyir ki, bu tamamilə gizli fəaliyyət olduğundan və şəxs heç vaxt bundan məlumat ala bilmədiyindən və istənilən şəxs bunun potensial bir qurbanı ola bildiyindən ümumiyyətlə qanunvericiliyi mübahisələndirə bilər. Deyə bilər ki, bax, yəni qanunvericilik mənə imkan vermir, heç bir halda demir ki, mən hansı halda dinləməyə məruz qala bilərəm. Və mənim belə bir şübhələrim var. Bununla bağlı gedim məhkəməyə və məhkəmə demə qanun eləməsə, gedim Avropa Məhkəməsinə 8-ci maddə ilə bağlı pozuntunu iddia edeyim. Və həmin o klas işi olsun, daha sonra tətbiq olunan Roman Zaxarov Azərbaycana qarşı işidir, olsun, yəni hamısı Roman Zaxarov Rusiyaya qarşı çox üzr istəyirəm, işidir, hamısı belə olub. Yəni ki, şəxs özü bilmir ki, yəni buna qarşı dinləmə olub ya yox və bununla bağlı ümumiyyətlə şübhələri var, ona görə mübahisələndirib. Və sonra növbəti məsələ müddətlə bağlı demişdim, toxunacağım. Müddətlə bağlı problem məsələlərdən biri də həmin o telefon danışıqları əldə olandan sonra onun ümumiyyətlə taleyin nə olması ilə bağlıdır. Yəni ki, düzdür, yenə əməliyyat axtarış fəaliyyəti haqqında qanunda göstərilib ki, şəxs şübhələr təsdiq olunmuşsa şəxs haqqında cinayət prosesi nəticəsində əməliyyat axtarış fəaliyyəti nəticəsində əldə olunmuş telefon danışıqları bir ildən sonra məhv edilməlidir. Və bu bizim ekvivalent olan Rusiya qanunvericiliyindən yoxdur ki, cinayət prosesi məcəllələrini, yəni cinayət prosesi müddəaları. Orada belə daha az müddət nəzərdə tutulub 6 ay. Bu 1 il müddətinin olması özü problemli məsələdir. Yəni mən haqqımda şübhələr təsdiq olunmayıb 1 il mənim məlumatlarımı nəyə saxlayırsan? Yəni şəxs məhkum olunursa belə, yəni onunla da bağlı bizdə qanunvericilikdə konkret bir müddəa yoxdur. Düzdür, sübutlarla bağlı, yəni şəxs məhkum olunursa onların taleyi necə olmalıdır göstərilib, amma sırf telefon danışıqları ilə bağlı, yəni mənim şəxsi məlumatlarla bağlı, yəni bunun başına nə gələcək? Yəni qanunvericilikdə tam şəkildə əks olunmayıb. Bu da yəni öncə görülə bilənlik tələbinə cavab vermir ümumi nəzərdə tutulan. Keçək və sonda ümumiyyətlə Azərbaycanda praktikada belə bir problemlər var ya yox məsələsinə. Belə bir təcrübələr, yəni mənfi təcrübələr bizim praktikada olub. Məsəl üçün, müəyyən bir aksiyalardan sonra aktivistlərin çağırılması, dindirilməsi məsələsi olub. Daha sonra bu bizim sabiq Milli Təhlükəsizlik Nazirliyi vardı, o ləğv olundu. Və onun ləğv olunması nəticəsində müəyyən şəxslərə, yəni yüksək rütbəli məmurlara ittihamlar irəli sürüldü. Və həmin ittihamlardan bir qismi qanunsuz dinləmələrlə bağlı idi. Yəni şəxs heç, yəni həmin şəxslər heç bir məhkəmə qərarı almadan vətəndaşların belə deyək danışıqlarını qanunsuz şəkildə dinləyirdilər. Və bəzən həmin materialları oxuyanda məlum olur ki, bəzən legitim şübhələr doğrudan da var ki, bu şəxs cinayət törədib, bunun qanunsuz telefon danışığını dinləmək olar. Amma yəni məhkəmə qərarı olmadan öz başına bu dinləmənin aparılması özü qanunvericiliyin pozuntusu və beynəlxalq standartlara cavab vermir. Və son ilin, yəni 2 il qabaq, yəni beynəlxalq belə deyək konsorsium, jurnalist konsorsiumunun araşdırması nəticəsində belə bir skandal meydana çıxmışdı. Pegasus skandalı, məşhur skandal idi ki, məsələn, aktivistlərin, jurnalistlərin, siyasətçilərin, hüquq müdafiəçilərinin telefon danışıqlarına qulaq asırdılar. Yəni, bu praktika özü göstərir ki, bu sistematik şəkildə qanunvericilik pozulur. Və yenə də beynəlxalq standart Avropa Məhkəməsindən bir stat gətirsəm, deyir ki, müəyyən, məsələn, pozuntuların olması, məmurun özbaşınalığı ona əsas vermir ki, ümumiyyətlə qanunvericilik problemlidir. Amma sistematik şəkildə bu pozuntular davamlı şəkildə həyata keçirilirsə, bu deməkdir ki, sən qanunvericiliyindən nəsə bir problem var, qanunvericiliyi dəyişməlisən. Və bunu onunla yekunlaşdırmaq istəyirəm ki, dediklərimin məntiqi yekunu budur ki,
şəxs, yəni aktivist olsun və yaxud da ümumi siyasətdən uzaqlanan hansı bir vətəndaş olsun, şübhələnirsə ki, onun telefonuna açıqlanan qulaq asılır, bunu yerli qanunverici, yəni yerli məhkəmələr qarşısında mübahisələndirə bilər və yerli məhkəmələr onun xeyrinə qərar vermirsə, Avropa Məhkəməsinə çıxa bilər və yaxud da beynəlxalq başqa mexanizmlərə və şəxsi həyatının pozuntusu ilə bağlı iddialar qaldıra bilər.